Hər vaxtınız xeyir. Heydər Mirzənin təqdimatında Radius həftəlik Həlbar Analitik proqramı efirdədir. Qısa bir anonsdan sonra studiyamıza dönəcək. ...8 noyabr Zəfər günü buraxılışımızda Radius 44 günlük Vətən Müharibəsi salnaməsinin son və ən parlaq səhifəsi olan Şuşa əməliyyatının mövzusunu davam etdirməkdədir. Eyni zamanda keçən həftənin ən maraqlı hərbi xəbərlərindən biri, xüsusi təyinatlı qüvvələrimizin cənub sərhədlərimizə yaxın ərazilərdə keçirdiyi təlimlərlə bağlı ekspertlərdən aldığımız müsahibələri də qaçırmayın. Bizimlə qalın, Radiusda qalın. Düz 2 il bundan əvvəl, 2020-ci ilin noyabrın 8-də 44 günlük vətən müharibəsi özünün məntiqi və qaçılmaz sonuna yaxınlaşırdı. Hərbi birləşmələrimiz artıq Şuşadaydılar. Şuşanın içində və Şuşa-Xankəndi yolunda təmizlik-təmizləmə əməliyyatı bitmək üzərə idi. Keçən verilişimizdə 44 günlük vətən müharibəsinin Şuşa əməliyyatı haqqında kifayət qədər danışmışdıq, xüsusən də xüsusi təyinatlarımızın Şuşaya apardığı yol haqqında və vaxt məhdudiyyətinə görə biz bəzi süjetləri həmin buraxılışa sala bilməmişik və bugünkü verilişimizə həmin o süjetləri daxil etmək niyyətindəyik. Artıq bildiyiniz kimi Şuşa əməliyyatı, Şuşanın azad olunmasını hədəfləyən tədbirlər ordumuzun komandanlığı tərəfindən 44 günlük vətən müharibəsinin artıq ortasında həyata keçirilməyə başlanmışdır. Bunun üçün də əsas zəmin ordumuzun Xocavənd, Hadrut, Füzuli istiqamətində həmin dövrdə əldə etdiyi uğurlar idi. Eyni zamanda biz keçən verilişimizdə bəhs etdiyimiz kimi Daşaltı və Şuşakənd istiqamətində də döyüşlərin xüsusi əhəmiyyətini vurğulamışdıq. Bu döyüşlərin də əsas məqsədi düşmənin canlı qüvvəsini, texnikasını göstərilən istiqamətlərdə əllərini, qollarını sıxmaq idi ki, bizim xüsusi təyinatlı qüvvələrimizin yolu açılsın və Şuşa istiqamətinə sızma daha asan və sürətli şəkildə baş versin. Həmin bu mövzunu artıq qeyd etdiyim kimi keçən buraxılışımızda biz detallı şəkildə təhlil etmişdik, lakin xüsusi müxbirimiz Ceyhun Mustafayevin hələ bəhs edəcəyi şeylər var və təklif edirəm biz birlikdə o xüsusi reportajın bir qismini, ayrıca bir sujetimizi birlikdə izləyək. Buyurun. Xalq ordu birliyinin izi ilə gedirik. 2 il əvvəl burada baş verən qanlı döyüşlərin nəticəsi olaraq Azərbaycan ordusu qısa zamanda misli görünməyən bir qələbə qazandı. Yerləşdiyimiz bu Qaraxanbəyli ərazisində daxil olmaqla cənub istiqamətində ümumilikdə Azərbaycan ordusu Ermənistan silahlı qüvvələrinin uzun illər ərzində hazırladığı müdafiə mövqeylərini 15 kilometr enində yarmaqla zəfərin başlanğıcını qoydu. Ordunun bölmələri oktyabrın ortalarında uğurlu əməliyyat nəticəsində Hadrut qəsəbəsi və ətraf kəndləri işğalçılardan azad etdilər. Azərbaycan xüsusi təyinatlı qüvvələri həm Cəbrayıl rayonundan daxil olaraq Hadrut qəsəbəsindən, həm də Füzuli istiqamətindən zəfər yolunu açaraq Şuşaya doğru irəliləməyə başladılar. Onlar həm də bu yolda olan kəndləri də işğalçılardan azad etdilər. Müharibənin, bu vətən müharibəsinin ola bilər indi, bəlkə ancaq görünən istəyib xüsusi təyinatlılardır bizik, amma yox, biz tək olmamışıq orada. Orada olub mühəndis qoşunları da, hansı ki bizim getdiyimiz cığırdan sonra avtomobil üçün yollar açılıb, qısa bir müddətdə, yəni səhər keçdiniz, axşam artıq o yol hazır idi. Bizi dəstəkləyən artilleri qoşunları olub, hərbi hava qüvvələri olub, yəni bunlar hamısı biz bir yerdə bir mexanizm kimi orada fəaliyyət göstərmişik və bu fəaliyyətin nəticəsində vətən müharibəsində qələbə qazanmışıq. Hamıda bir amal var ki, zəfərə gedirik. Kim olur olsun döyüşən, zabit də, gizir də, əsgər də. Hər kəs bilir ki, bu yol zəfərə aparır. Həbsə komandir gəldi, ora bizə tapşırıq verdi ki, Şuşaya çatmağımıza 22 kilometr qalıb, cəmi 22 kilometr. Və o 22 kilometr dediyimiz yol Daşaltı, Çanaqçı və Siqnaq istiqamətindən keçirdi. Çanaqçı yaşayış məntəqəsində xüsusi təyinatlı qruplaşma yaradıldı. Fabur komandiri Vətən Müharibəsi Qəhrəmanı Səfərov Gündüz, qərəgərəsi Mahir Məmmədov Rəşad idi. Vətən Müharibəsi Qəhrəmanı Tabor komandiri Hüseynov Zahar, onun qərəgərəsi mən idim. Bir də bizdə Vətən Müharibəsi Qəhrəmanı Şirinov Elnur ehtiyat taboru yaradılaraq bir qadı Şuşa tapşırığı üçün Şuşaya doğru hərəkət elədi.
Bu şərəfli yolda kəndlər bir-bir azad olunduqca zəfər daha da yaxınlaşırdı. Sığınaq və çanakçı istiqamətində hərəkət zamanında düşmən artilleri daha çox üstünlük verdi. Yəni, onlar müharibədə, döyüşdə güllələr yağış kimi üzərə yağa bilər. Amma artilleriyanın, minamiyotun üzərə yağış kimi yağması daha çox biz tətin itkin olmasına və daha çox yaranılması səbəb olur. Ona görə. Xüsusi təyinatlı qüvvələr Laçın, Şuşa və Xankəndi istiqamətində irəliləməyə başladı. Bununla da sözügedən istiqamətdə yolun hərəkəti qarşı tərəf üçün məhdudlaşdırılır. 1553 yüksəkliyi var Daşaltı kəndinin üstündə. Oktyabr ayının 30-u artıq Şuşanın 3 kilometrliyində idi. Həmin yüksəkliyi ələ keçirmişdik. Həmin vaxtı Şuşada həyəcan siqnalı çalındı. Mülki əhalini Ermənilər başladı təxliyə eləməyə, düşmən başladı təxliyə eləməyə. Artıq həmin vaxt, yəni biz bilirdik ki, biz qalib orduyuq artıq. Düşmən müxtəlif tipli artilleri vasitələrindən və tanklardan çox atışlar elədi, sırf həmin o yüksəkliyə. Çünki bilirdilər ki, o yüksəkliyi elə təzədən geri qaytarsalar, aşağıda olan bizi də rahat şəkildə məhv edə bilərlər və yenidən Sığnaq kəndi istiqamətində gələn bizim qüvvələrimizin qarşısını rahatına ala bilərdilər. Əks həmləsi 2 gün müddətində bir neçə dəfə oldu. Sonunda onların 22-ci xüsusi təyinatlı alayının kiçik qruplar tərkibində biz fəaliyyətlərini müşahidə etdik. Onlar da vaxtında müşahidə olundu və aşkar onlara məhv edildi. Şuşakənd və Daşaltı istiqamətində quru qoşun qüvvələrinin aldadıcı manevrları başladı. Bu səbəbdən erməni qüvvələri də məhz o istiqamətə yönəldilər. Bundan istifadə edən Azərbaycan xüsusi təyinatlı qüvvələri də məhz şu istiqamətində bir neçə yerdən sızma əməliyyatı təşkil etdilər ki, bununla da onlar artıq Şuşaya həm Şuşa türməz istiqamətindən, həm də qala istiqamətindən daxil ola bilirlər. Məhz ən çətin döyüşlərdən biri də elə Şuşa qalasında baş verdi. Xüsusi təyinatların istifadə elədiyi bir söz də var. Göydə Allah, yerdə Şuşa qalası onlara kömək oldu. Bununla da Xankəndi istiqamətindən gələn bütün erməni qüvvələri darmadağın edildi. Çox qısa bir zamanda zəfər oldu. Şuşa tamamilə düşməndən azad edildi. Artıq Şuşaya daxil olan xüsusi təyinatlı qüvvələrin qarşısını heç kim ala bilmir. Mütləq qələbəyə sayılı dəqiqələr qalır. Azərbaycanın xüsusi təyinatlıları heç bir texniki vasitələrdən, heç bir zirehli vasitələrdən istifadə etmədən sırf əlbəyaxa döyüşdə, həm də belə bir sərt iqlim və coğrafi şəraitdə yerləşən Şuşa şəhərinə daxil olmaqla onlar sübut etdilər ki, onlar həm fiziki, həm mənəvi, həm psixoloji, həm döyüş hazırlığı tərəfindən, düşməndən dəfələrlə üstündülər. Cənab Ali Başkomanda, sizin rəhbərliyiniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın Cənab Ali Başkomanda, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Bəli, bu bizim xüsusi müxbirimiz Ceyhun Mustafayevin reportajı idi. Keçən həftənin ən maraqlı xəbərlərindən biri də xüsusi təyinatlı qüvvələrimizin cənub istiqamətində həmsərhəd bölgədə keçirdiyi təlimlər idi. Və bu təlimlər xüsusən də vurğulanmalıdır ki, İran tərəfinin bir neçə həftə bundan öncə həmsərhəd bölgədə Araz çayı boyunca keçirdiyi təlimlərə bir cavab olaraq dəyərləndirilə bilər. Eyni zamanda vurğulamalıyam ki, xüsusi təyinatlılarımızın bu təlimləri Ermənistanın baş naziri Nikol Paşinyanın Soçida keçirilən üç tərəfli görüşdən sonra dərhal Tehrana yola düşməsindən sonra baş verdi. Bunu da xüsusən vurğulamalıyam ki, xüsusi təyinatlarımızın cənub istiqamətində keçirdiyi bu təlim haqqında xəbər keçən həftənin digər çox vacib bir xəbəri ilə demək olar ki, paralel şəkildə yayılmışdır. Qeyd etdiyim xəbərdə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən İran kəşfiyyatı ilə bağlı olan silahlı qruplaşmanın ifşası haqqında olan bir xəbər idi. Təbii ki, bu iki xəbərin demək olar ki, ard-arda yayılması diqqəti cəlb etməyə bilməzdi. Və nəhayət bunu da qeyd etməliyəm ki, xüsusi təyinatlarımızın bu sonuncu təlimlərini bir tək Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov deyil, eyni zamanda qardaş Türkiyənin, Türkiyə Silahlı Qüvvələrinin generalı
Bəxtiyar Ersay da müşahidə etmişdir və hər iki general, həm Müdafiə Naziri Zakir Həsənov, həm Bəxtiyar Ersay birlikdə bu təlimlərdə iştirak ediblər, müşahidə ediblər təlimləri və Müdafiə Nazirimiz Zakir Həsənov təlimlərin gedişatından çox razı qalıb və əsgər və zabitlərlə ünsiyyəti zamanı öz razılığını şəxsi heyətə çatdırmışdır. Bütün bunlar ekspertlərimizin diqqətindən də yayınmadı və mən təklif edirəm bu mövzuyla bağlı hərbi ekspert Alparslan İmamquludan Qafsan Beynəlxalq Münasibətlər və Strateji Araşdırmalar Mərkəzinin direktorunun müavini Nazim Cəfərsoydan və Topçubaşov Mərkəzinin direktoru Rusif Hüseynovdan aldığımız müsahibələrin məzmunu ilə tanış olaq. Buyurun. Müdafiə Nazirinin təsdiq etdiyi 2022-ci il üçün döyüş hazırlığı planına əsasən ölkəmizin cənub sərhədlərinə yaxın ərazilərdə xüsusi təyinatlı qüvvələrin hərbi hissələrinin təlimi başlayıb. Xüsusi təyinatlı qüvvələrin komandanı General Leytenant Hikmət Mirzəyevin rəhbərliyi ilə keçirilən təlimin planına əsasən hərbi hissələr həyəcan siqnalı ilə qaldırılıb. Daimi dislokasiya məntəqələrini tərk edən xüsusi təyinatlılar əməliyyat rayonlarına çıxarıldıqdan sonra komandirlərin məruzələri dinlənilib və tapşırıqlar dəqiqləşdirilib. Digər qoşun növləri ilə qarşılıqlı fəaliyyət təşkil edilib. Hərbi hava qüvvələrinin, raket və artilleriya qoşunlarının təlimə cəlb olunan hissə və bölmələri müvafiq olaraq təyin edilmiş aerodromlara və rayonlara cəmləşdirilib. Plana uyğun olaraq təlimin növbəti mərhələlərində xüsusi təyinatlı bölmələr, onları dəstəkləyən hərbi hava qüvvələri, eləcə də raket və artilleriya qoşunlarının bölmələri ilə qarşılıqlı əlaqədə bir sıra tapşırıqları icra edilib. Şərti düşmənin dərinliyində müxtəlif kəşfiyyat tapşırıqları və xüsusi əməliyyatlar, o cümlədən pusku təlimi yerinə yetirilib. Aviasiya və artilleriya vasitələrinin, eləcə də zərbə dronlarının dəstəyi ilə təyin edilən həddin və məntəqələrin nəzarətə götürülməsi üzrə fəaliyyətlər icra edilib. Bundan başqa, xüsusi təyinatlılarımız yaşayış məntəqəsi şəraitində döyüşün aparılması təlimini də yerinə yetiriblər. Azərbaycan Müdafiə Nazirliyinin açıqlamasına görə xüsusi təyinatlı qüvvələrimizin cənub sərhədlərimizə yaxın ərazilərdə hərbi təlimlərə başlaması 2022-ci il üçün əvvəlcədə nəzərdə tutulmuş təqvimə əsasən həyata keçirilir. Lakin həm ölkə daxilində, həm xaricdə bir sıra siyasi ekspertlər bu təlimləri gərginləşən Azərbaycan-İran münasibətləri ilə bağlayırlar və baş verən təlimlərin İranın Azərbaycana qarşı açıq və dolayı təhdidləri fonunda Tehran rejiminə qarşı hansısa bir ismarış kimi qəbul edirlər. İranın Azərbaycan sərhədləri yaxınlığında keçirdiyi son hücum elementlərinə özündə etibar edən hərbi təlimləri sözsüz ki, Azərbaycanda müəyyən narahatlıq və suallarla qarşılanmışdır. İranın Azərbaycana birbaşa hücum etməsi ehtimalı bəzi şərhçilər tərəfindən aşağı qiymətləndirilir. Bununla belə regionumuzda və bizə qonşu olan bölgələrdə baş verən geosiyasi prosesləri həmçinin bizə qonşu olan dövlətlərdə daxili dinamikanı nəzərə alsaq, düşünürəm ki, təkcə cənub deyil, həm də qərb və şimal istiqamətindən istənilən təhdidlərə Azərbaycan tərəfi hazır olmalıdır. Bu təlimlər önümüzdəki dönəmdə Azərbaycan-Türkiyə ortaq təlimləri ola bilər. Hətta mən bir postumda bu təlimə ad da təklif eləmişdim ki, Sultan Toğrul təlimi olaraq demişdim. Çünki Sultan Toğrul və bugün Fars və ya İran coğrafiyası qəbul edilən coğrafiyada minillik Türk hənədanlığının mərkəz edilməsi, İsfahanın paytaxt elan edilməsi prosesində Sultan Toğrulun adı çox əhəmiyyətli bir
figurdur bu coğrafya için. Dolayısıyla böyle bir teki ve hatta ben istisna edemem ki gelecekte Türk devletleri teşkilatının dərin integrasiyası, dərinləşməsi prosesi də bu təlimlər Azərbaycanla, Azərbaycan-Türkiyə xaricində başta Qazaxıstan olmaqla digər ölkələrində prosesə qatılması ilə də müşahidə oluna bilər. Yəni bu məncə ilkin addımlardır bu prosesdə. Bunun devamı da gələr. İranın bundan rahatsız olması əslində 4 faktorla yaxından əlaqəlidir. İran ümumiyyətlə Azərbaycanın həm müstəqilliyindən, həm refahından hem de güdretli olmasından, hərbi güc kimi güdretli olmasından ciddi şekilde narahatı Türklerin dediği gibi onu bir beka sorunu olarak görür. Bu yeni bir şey değil. Hele biz müstəqil olmadan önce vilayetinin açıklamalarında müstəqil olmasanız daha yaxşı olardı yönünde açıklamalar vardı düşünün. İran'ın Azerbaycan'ı tanıma prosesi de gecikmeli bir proses olub. İran'ın Ermənistan'a desteği de iqtisadi, siyasi ve son dövrler bu her bir ritorikinden de tənzimlənib. Bilirsiniz ki, İran'ın Ermənistan'a bu darmacalında diplomatik dəhliz açır. Orada Qafardan gidip konsolosluğu açır. Ondan sonra İran'ın Ermənistan'a pilotsuz aparatlar satacağı iddiaları dolaşır ki, bu iddiaların geldiği mesajlara, yerlere baktığın zaman yeterince ciddi iddialar olduğunu düşünürüm açıkçası. İran'ın bu beka problemi kimi görür. İkincisi, İran'ın son dövrler bu hayı, küyünün bir motivi de son 50 gündür bilirsiniz İran'da çok ciddi iqtisadi, siyasi böhran gelir. Ve evveler bu problem, böhranlar sosyal mahiyyatlı böhranlarıdır. Daha sonra iqtisadi mahiyyatlı böhranların əvəz olundu bu proses. Ve arada seçkilər dövründə konjunktur olarak bunlar siyasi böhranlara çevrilirdi. Ancaq indi həm də ideolojik böhrana çevrilib. Çünki son dövrlər və işə gənclər və qadınlar çox aktiv şəkildə qoşulublar. Bu çox ciddi bir İran sisteminin gedərək daha da dərinləşən bir böhranından xəbər verir. Artıq hədəf kütlə İranın ideolojik çərçivəsini dizən şəxslər, figurlar və qurumlar olur ki, İnqilab Keşçiləri qurumları, vilayeti fəqihin rəhbəri konumunda olan Xamneyi. Bütün bunlar aslında İran sistemini çox sarsan proseslərdir. Məsələn, son şeylərdə 400-dən yuxarı adamın öldürüldüyü, 30 min adamın həbs edildiyi, ki bunlar içərisində çox gənc yaşlılar da var. 45-ə yaxın, 18 yaşından kiçik insanların olduğu da qeyd edilir. Bu fonda İranın bu hərbi təlimləri, Azərbaycana yönelik sərt, tırnaqarası sərt mesajları, Ermənistanı dəstəkləməsi həm də bununla əlaqəlidir ki, biraz da mövzunu xarici düşmən obrazı üzərindən formalaşdırmağa çalışır. Bu da bir başqa məqamı ehtiva edir. Üçüncüsü, İran son 2 ildir geosiyasi, regiondakı geosiyasi proseslərdə ofsaytda qalıb. Ofsaytda qalıb, çünki bir, Azərbaycanı zəif olmasını istəyirdi, öz daxilində və dünyadakı təbliğatında Azərbaycanlılar öz torpaqlarında xilas eləyəcək qədər, bir erməni ilə boy ölçüşə bilməyəcək qədər zəifdirlər, milli devlet qura bilmirlər, ordu qura bilmirlər kimi təbliğatı istifadə edilir və bu təbliğat həm regionda, həm də İran daxilində müəyyən effektlər qazanırdı. Hətta Azərbaycanın içərisində o qum saati ilə işləyən qruplarda da effektiv şeylərdir. Ancaq bunlar hamısı Qarabağ müharibəsi ilə ortadan qalxdı. İkincisi, bu təbliğatın bir yer hissəsi hana güvəndiyiniz Türkiyə idi. Ermənistan məsələsində sizə kömək eləyə bilmir, Rusiya ilə qarşı-qarşıya siz gəlmir. Görürsünüz, bu müharibə bu ideolojik postulatı da darmadağın elədi. Üçüncüsü, İran regionda bir güc balansı yaranırsa, bu güc balansının belirleyici unsurları Rusiya ilə İran əməkdaşlığıdır, deyirdi. Qarabağ müharibəsində bu tənlikdə pozuldu, bu balansda pozuldu. Çünki Rusiya ilə Türkiyə Azərbaycan məsələsində İranı ofsayda qoyacaq və Azərbaycanın maraqlarına daha çox xidmət eləyəcək bir iş əməkdaşlıq balansı yaratdılar. O tarixi Rusiya, İran, Ermənistan üçgəni pozuldu, yeni bir güc balansı yarandı,
Azərbaycan, Türkiyə, Rusiya balansı yarandı və bu Qafqazdakı geosiyasi vəziyyəti İran və əleyhinə də dəyişdi. İranın Azərbaycana yanaşması və daha çox Azərbaycanı bir düşmən olaraq görməsi və Azərbaycanın uzun illərdən bəri torpaqların işğal altında tutan bir dövlət, hətta Xocalı soyqırımı törətmiş bir dövlətə qarşı qarşılıqlı müttəfiqlik sazişi və hətta Ermənistanın ərazi bütövlüyünü öz qırmızı xətti olaraq bildirməsi. Bu da yetmirmiş kimi Azərbaycanla həmsərhəd ərazilərdə bir növü Araz çayını keçərəm, sizə göstərərəm kimi mesajlar verməsi. Buna qarşılıq və müvafiq olaraq təbii ki, bu önəmli bir tədbirdir və təlimdir ki, keçirilir. Və bu təlimin içəriyi və tədbirlərinə baxsaq, burada sadəcə xüsusi təyinatlı qüvvələr deyil. Azərbaycan hərbi hava qüvvələri və raket və artilleri qoşunları ilə bərabər birgə müştərək təlim qismində qiymətləndirir. Və bu təlimdə sizin qeyd etdiyiniz məqam və başqa bir neçə məsələlər də var. İlk öncə Türkiyəli bir generalın, hansı ki o general ki uzun illər Türkiyənin sərhədlərinin ötəsində antiterror əməliyyatlarında iştirak etmiş, ad qoymuş bir generaldır. Və bu generalın həm orada iştirak etməsi, həm də Azərbaycan üniformasının geyinməsi. Mən yəni belə deyim, uzun illər həm Türkiyədə təhsil almışdığım, həm də xaricdə bir çox kurslarda iştirak etdiyim və bu kursların bir çoxunda türkəli zabitləri daima öz üniformalarından istifadə etdiyini görmüşəm. Heç bir halda o getdikləri ölkənin üniformasını istifadə etməzlər. Amma Azərbaycana yanaşmaları tamamilə fərqlidir. Nəinki üniforma Azərbaycan üniforması olaraq istifadə edilir, hətta üniformadakı bir çox nişanlar, atributlar eynən Azərbaycanın atributları istifadə edir. Bu niyə görədir? Onlar çünki daima Azərbaycanı qeyd etdiyimiz kimi iki dövlət, bir millət olaraq görüblər. Hətta başqa bir məsələni çatdırım. Məsələn, Türkiyədə biz təhsil alıb və orada məzun olduğumuzda onlara simbolik türk zabitlərinə qılınc meç verilir. Bu qılınc digər dövlətlərə verilmir. Amma Azərbaycanlara bizə verildi. Və dedilər ki, siz bunu öz ölkənizə apara bilərsiniz. Siz bizimlə eyni ordusunuz. Bu məsələ məqam var. İki, həmin təlimin keçirilməsi ərəfəsində Türkiyə-İran sərhəddində də Türkiyənin strateji səviyyədə müdafiə naziri və onun elit generallarının İran-Türkiyə sərhəddinə baxış keçirməsi. Bu, boşuna bir mesaj deyil. Bu cür baxışların keçirilməsi də bir komanda qərargah təlimi olaraq, təbii ki, strateji səviyyə təlim olaraq qiymətləndirilir. Və eyni anda həm Azərbaycan sərhədlərində xüsusi təyinatlı təlim keçirilir. O xüsusi təyinatlı ki, deməzdim sadəcə Azərbaycanda və regionda, dünyada ad qoymuş bir, belə deyim, bir ordu birləşməsidir. Və bu, belə deyim, bu qüvvələrimizin, bu cür bir xüsusi təyinatlı birləşmələrimizin hal-hazırda sərhəd boyunca təlimləri keçirilməsi və bununla yanaşı eyni anda burada hibrid müharibə olaraq yanaşırıqsaq, təbii ki, burada biz diplomatiyanı nəzər almalıyıq, digər propaganda məsələlərini nəzər almalıyıq və artırsaq, kiber müharibə və s. məqamları da artırsaq, əsas mən burada diplomatik məqama toxunmaq istəyərdim ki, bir də həmin ərəfədə, hətta ondan daha öncə bizim Ali Başkomandanımızın qeyd etməsi ki, mən 10 milyonluq Azərbaycanın deyil, 60 milyonluq bir millətin lideriyəm. Və buna cavab olaraq Cənubi Azərbaycan, üzr istəyirəm mən, Cənubi Azərbaycan deməyim, buna Güney Azərbaycan. Yəni biz o sözləri də artıq milliləşdirməliyik. Güney Azərbaycanda mövcud olan 40 milyon Azərbaycan türkünün bizim Ali Başkomandanın rəsimlərini çap etdirməsi və bizlər də sizin yanınızdayıq mesajını verməsi. Bugün onlar bu mesajı verirlər, amma əsl biz onların yanındayıq. Çünki bizim, onların bizə ehtiyacı var. Çünki onlar müstəqilliyə susamış bizim əziz canlı bir qardaşlarımızdır. Xəritələrə baxsaq bizim, yəni 19-cu yüzyılın əvvəllərində çap olmuş xəritələrə baxsaq, Qacarlar dövləti, biz bilirik ki, yəni Türkmənçay-Gülüstan müqavilələri və Azərbaycanın bölünməsi, şimalının işğal altında olması, amma cənubunda uzun müddət həmin o çar qoşunları Təbrizdə olur və Qacarlar dövlətindən nə istəyirlər? Onlardan bir qarşılıq olaraq bir imtiyaz istəyirlər. Və o Qacarlar dövlətinin adı həmin anda nə keçir? Azərbaycan olaraq keçir.
Bu Azərbaycan ordu sadəcə yeni olaraq belə deyim, biz müstəqilliyimizi bərpa etdik və yaxud da 1918-dən bu tərəfə var olmayıb. Bu 8-ci yüzyıldan bu tərəf Azərbaycan adı var olub. Və biz bu yaşadığımız ərazilərdə daima dövlətlər qurmuşuq. Və İranın ən yaxın bildiyi, öz tarixi kimi gördüyü, amma xətalı olaraq saxtakarlıq etdikləri Səfəvilər, Nadir Şah Afşar, Qacarlar, bunlar Azərbaycan tarixdə. İran dediyimiz 1924-cü ildə Qərbin təlqini və dəstəyi ilə saxta bir yaradılmış dövlətdir. O saxta yaradılmış dövlət qalxıb vaxtaşırı bizi, siz də İranın parçasısınız deməsiniz. Və o İran ki, onun tərkib hissəsi bugün %50 Azərbaycan türkü görünsə də, bəlkə də daha çox Azərbaycan türkündən ibarətdir. Və onun ordusunun tərkibinə baxsaq, %60-%70-i Azərbaycan türküdür. Və onun siyasi elitasına idarə edənlərə baxsaq, hər biri Azərbaycan türkü olub. Bugün bizim demək, bu deməkdir ki, hibrid müharibənin əsas kök məqamlarından biri odur ki, bizim mərkəzləşdirilmiş ideoloji dayağa ehtiyacımız var. Bəli, əziz tamaşaçılar, xatırladım ki, bu da xüsusi təyinatlılarımızın cənub istiqamətində xüsusi təyinatlı qüvvələrin komandanı general-leytenant Hikmət Mirzəyevin rəhbərliyi ilə keçirdiyi təlimlər və bununla bağlı mövzuya aid müsahibələridir. Xatırladım ki, həmin bu təlimləri Müdafiə Naziri general-polkovnik Zakir Həsənov və Türkiyə Silahlı Qüvvələrinin generalı Bəxtiyar Ersay birlikdə izləyiblər. Bugünkü buraxılışımızı elə verilişimizin əvvəlində başladığım tərzdə bitirmək istərdim. Düz 2 il bundan əvvəl, 2020-ci ilin noyabrın 8-də ordu birləşmələrimiz artıq Şuşanın içində idilər, Şuşada və Şuşa-Xankəndi yolunda təmizləmə əməliyyatlarını bitirirdilər. Artıq 2 ildir ki, xalqımızın, dövlətimizin sevimli bayramına çevrilən bu zəfər günü münasibəti ilə bütün xalqımızı, Ali Başkomandan Prezident İlham Əliyev başda olmaqla ordumuzun bütün şəxsi heyətini təbrik edirik. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə şəfa diləyirik. Bununla da bugünkü verilişimiz sona çatdı. Ekranda gördüyünüz Facebook səhifəsi və İctimai TV-nin YouTube kanalında fikir və rəylərinizi yazmağı unutmayın. Sizinlə Heydər Mirzə idi. Sağ olun, gələn görüşlərə dək.